Tanınmış aparıcı Zahir Bəxşəliyev təbibə səslənib. Son xəbər azın məlumatına görə o, koronavirus infeksiyasına yoluxanların ölüm sayının artmasına görə təbibi ittiham edib. 24 nəfər ölüb, Allah rəhmət eləsin. Bəs niyə açıqlama vermişsiniz? Niyə xilas edə bilmədiniz? Dünyada korona ilə mübarizə adi üsullarla getdiyi halda biz nə üçün bu qədər insan itiririk? Axı hər şey koronanın üstünə atmaq olmaz. Ölüm statistikası adi qripdən aşağı olan koronadan nə üçün bu qədər insan məhv olur? Səbəb təkcə özünü qorumamaq deyil axı. Kimdir günahkar? Nə üçün ölüm səbəbləri haqqında açıqlama vermişsiniz deyə Zaur sərt sözlər yazıb.